dadında səadətim. Eşqlər yalan olanda getmələr asan olur. Amma sevdiyin getsə, ürəyin talan olur. Nə dedim ki, incidin? Niyə dəydim xətrinə? Bağışla məni, nə olar sevgimizin xətrinə? Axı sənə nə dedim, nə dedim ki, incidin? Çıxıb getdin, dönmədin, bilirsən mi kim idin? Mənim köksümdə vuran ürəyimdin axı sən. Ömrüm, nəfəsim mənim, diləyimdin axı sən. Əllərində apardın ürəyimin istisi. Gözlərimə töküldü bir alovun tüstüsü. Yandırdı, yaxdı məni. Gedən küskün baxışlar, istəmədən incitdin məni yarım bağışla. Sən canımın içində məhəbbətdən yarandın. Könlüm sanki səninlə bir yuxudan uyandı. Qayıt, qayıt ömrümə, sənsiz yaşamaq çətin. Qayıt, bağışla məni, eşq adında səadətim.